Salam, hörmətli Azərbaycan xalqı. Yəni, söhbətim nə barədir? Söhbətim o barədədir ki, baxın, fikir verin ki, İlham kimi istəyir, öldürür, kimi istəyir, saxlayır. Yəni, xalqın bir çox təbəqəsinə zülm, əzab, əziyyət, sərbəst biznes yox. Yəni, dəhşətli bir vəziyyətdir Azərbaycanda. Yəni, bu illərlə biz deyirik, danışırıq, sizi mücadilə çağırırıq, siz susursunuz. Yəni, nə qədər də biz öz həqiqətləri ortaya qoysaq, xalqımızın heç vecinə dönür. Məsələn, götürək əvvəl Zeynallını. İstədiyi kimi saldı türməyə, halbuki heç ona qarşı o gedmirdi, bir şey eləmirdi. Yəni, jurnalistdir, yəni çox tanınmış jurnalistdir. Yəni ki, sözlərini deyirdi, saldı ona 4-cü dərəcəli xərçəng vəziyyətində bu adam. Təsəvvür yatırırsınızmı? İndi də buraxıb, yəni gedi örgünə. Yəni 4-cü dərəcə xərçəng da yayılıb bütün bədəninə bunun. Nə gözləyirsiniz siz bununla? Tofiq Yaqublu'nu görürsünüzmü? Salıb ora ölümünə aclıq elan eləyib, yəni heç belə vecinə də döl bununla. Hələ ki, bu işə baxacaq, baxmayacaq, məhkəmə də Kərəm onu uzadır. Yəni görün də, yəni İlham kimi istəyir, öldürür, kimi istəyir, saxlayır. Ondan əlavə də ki, siz baxın görün, Tural Sadıqlı, yəni mücadilə edir, danışır, söhbət edir. Tutub əmsi oğlunun maşınına qumbaranı qoyublar, əməlli başlıca. Tutublar onu. Yəni heç bu insan mücadilə edəmir də, heç kimdən işi yoxdur, öz işini görür, öz həyatını yaşayır. Amma siz baxın görün ki, bu bir qeyrət, mazella, hinduşka başı bunun buracan işləyir də, buradan artıq işləmir. Yəni Tural Sadıqlı'nın da məsələn, mücadilə aparır, indi haqq sözünü deyir, necə deyərlər, çox gözəl verilişlər aparır, amma görün onun başına nə oynatsın. Ondan əlavə, baxın görün ki, Bakıda nə qədər uşaqlar oğurlanır, orqanları çıxartılır, yəni ürəyi, böyrəyi, ciyəri, nə bilim, hansısa bir hissəsi çıxartılıb satılır. Yəni, yenə də siz müqavimət göstərmirsiniz, söhbət eləmirsiniz, elə belə də olmalıdır, adi bir şey kimi olmalıdır. Sərhədlər bağlıdır, 4 milyon əhali qalıb Azərbaycanda, 6 milyonu qovubdur, tustaq edib bu 4 milyonu. Yəni, yenə müqavimət eləmirsiniz. Yəni, biz deyirik də, illərlə də bu sözü deyirik biz sizə. Nə xeyri var, elə bir divara deyirik. Məsələn, Qabil nə qədər gecə-gündüz çıxışlardadır. Elşad həmçinin gecə-gündüz çıxışlardadır. Sizə göstərir bütün şəhəri zadı. Manaf orada hamısı, həmçinin. Orxan da ki, indi işlə, zadla başı qatışıbdır. Vaxtı olan kimi tez çıxır, o dəqiqə 2 kəlmə, 3 kəlmə, 10 kəlmə sözünü deyir. Baxın, görün də yanında. Bəs siz bir xalq olaraq, bir millət də döyülük biz artıq, xalq da döyülük tabi biz. Yəni, mən onu gözləm ki, bir xalq olaraq nəyə müqavimət göstəririk? Öyle kimin qapısını döyürlər, sırası başlayır şüvənlik qopardılar ki, ay mənim plan işimi gördü, ay oğlumu apardılar, ay uşağımı qaçırtdılar. Bu qaçırdacaqlar da. Bilmirsiniz, Yezdi Kürdlərin əlində, başda oturan erməni köpək oğlu İlhamın əlindədir. Görmürsünüz siz bunları yəni. Amanım, Elşad öz halalca pulunu istəyir ki, bunu plankət soyubdur, onu mənə bəs ya üzr istəsin, ya mənə pulumu versin. Ay, heç vecinə döl bu millət, şeyin adı nədir, rejimin. İlham başda olmaqla. Vecdərini, qırmızı xətlərdə yoxdur, ya necə istəyən söygünlə, qarğış eləgilər, lənətliklə, vecdərinə də döl. Başa düşürsünüz? Anasını da əmzənç kəsənləri hamısını yığıbdır dövlət başına, qoyub orada əməlli baş, kim anasını öldürüb, kim atasını öldürübdür, kim qovm əqrəbəsinə qarşı düşməndir, tutardı getdi. Hətta deputatlardan kimsə qayıdır bir kəlmə söz deyirsə, tez onu da aparırlar, çırpırlar, döyürlər necə lazımdır. Kişiləri məsələn, cavan uşaqlar aparırlar, polisə salırlar, dubinkalı soxurlar dalına. Qadınları həmçinin. Kim bir haqq söz deyirsə, oradadır. Jurnalistlər, cavan qız uşaqlardır, evlatlarımız da, hamısını basıb ora. Yəni, bunda qeyrət yoxdur da, bu bir qeyrət adamdır. Bu gözü ilə görüb götürən oğraş adamdır. Yəni, bunu söysən də, söyməsən də vecinə döl. Yəni, sözü mən o işimi görürəm də. Mən o nə istəyirəm, eləyirəm. Kişiliyimiz var, cavabımı verin. Düz də deyir də, müqavimət yoxdur Azərbaycan xalqında. İndi nə deyəsən burada? Qabil səhərin axşamacan nə qədər sözlər deyir, Elşad nə qədər deyir. Yəni, Manafdır, Orxandır, qeyri başqalardır, blogerlərdir. Nə qədər sözlər deyir, xeyri yoxdur. Vecinə dalmır, elə istədiyini eləyir. Başa düşürsünüzmü?
Yəni anlamaq lazımdır bunu da. Başa düşmək lazımdır ki, nə gündəyik biz Azərbaycan xalqı. Avropaya gələnlərdir, gəlirlər heç nə keşkən arpasını bölmürlər burada. Ayda işləyirlər bir 150-200 euro qazanırlar. Məsələn onu yollayırlar atasına, ya anasına, ya bacısına, ya qardaşına. Bunu ilə həyat olmaz abalam. Bu həyat deyil. Bizə ikicə gün vaxt lazımdır ki, hamımız qalxaq ayağa. Bunların başına əzək, ondan sonra da pillə bütün hər şeyi yaradaq. Və yaxud Rusiyaya gedirlər, müqabilə bağlılar, döyüşə gedirlər. Qolunu kısını itirir orada, Rusiya da ona pulunu vermir. Qalıblar orada. Baxın da YouTube'da nə qədər, belə TikTok'da, YouTube'da həmsi var bunlar hamısı. Avropada gələnlər heç eləmirlər. Mücadilə etmək lazımdır. Bunları əzib, məhv etmək lazımdır. Başa düşün də bu rejimi. İkicə günə milyonlar və biz milyonlar ayağa qalxsaq hamımız. Yolunu da deyirik. Açın bütün Haqsızlığa Susma kanalında, Mağara TV'də baxın nə qədər mən sizə yol göstərmişəm. Nə qədər mən sizə sözlərdir. Necə birləşir, necə hərəkət eləyir. Maraqlanmırsa balam. Bir dənə baboş çıxır orada, bir dənə toyuq ətin qoyur orada. Yiyir 30-40 min adam ona baxır. Nəyə baxırsan ona? Yaxşı günün, yəni aclıqdan baxırsan da. O sənin evində olmaq üçün. Qarabağda gedib bir qoyun otaranmırsınız, bir heyvan saxlayanmırsınız. Doğma dədə-baba yurdunuzu sizə vermirlər. Ayrılın da balam da, ayrılın da. Ben sizə necə deməliyik ayrılmaq lazımdır? Nətər mücadilə demək lazımdır? Bir gün içində hamımız ayağa qalxsaq milyonlarla insanlar görün nə günə düşəcək bu rejim. Dizini vuracaq yer ki, amanın bir günüdür. Bütün polislər hamısı oğraşlardılar. O uşaqları oğurlayıb, aparıb, içsalatını çıxardan kimdir? Milli Təhlükəsizlik Komitəsidir, prokuraturiyadır, bir də polisdir. Üçü bir yerdə bunu eləyirlər. Çatmır sizə siz. Çatmır sizə bu söz. Anlayın da, ay o uşağımı oğurlayır. Oğurlayacaq sabah, hələ özünü də oğurlayacaq. Apap kəsib doğrayıb, xaricə satacaqlar. Bununla məşğuldur da bunlar da. Bizim hesabımıza bunlar bilsən necə yaşayırlar. Super yaşayırlar. İstəmirsiniz özünlə super yaşamağa. Yeraltı yerüstü sərvətimiz var da, hər şeyimiz var. 9 iqlimdən tutmuş hər şeyimiz var. Nəfər olsun fərqi yoxdur, sən talışsan, avarsan, lezgisən, nə bilim ta kürdsən, nə bilim ta necə deyim, dağlısan, ya tatsan, ya türksən. Fərqi yoxdur onun üçün, nökərsən onun üçün, hamımız nökərik onun üçün. Dükkanında mücadilə edək, yığılın da ətrafımıza ki, yıxaq bunları parçalayaq da. Parçalayaq, yeni bir həyat quraq da özümüz üçün də. Hamımız da rahat yaşayaq da. Gəlinə boluna. Yeni texnologiyalar gətirək, zavod, fabriklər, yeni, yəni ki, sərbəst biznes yaradaq, yüngül sənaye yaradaq, hər şeydə, bütün xariclər hamısına əlaqəyə girək də. Çatmır. Avropa nə deyir ki, deyir, bu xalq qalxsın ayağa tutardı getdi biz nə deyirik ki? Yapışıb Rusun şeyindən indi Rus da buna sərf eləmir, Çinin indi yumurtalarını şeyini əmir ki, Çinin prezidentinin. Dombalıb onun qabağında bu oğraş bir qeyrət. Ya necə mən bunu istədiyim mən? Necə başa düşəsiz bunu? Azərbaycan böyük oyuncularının marağındadır. Ancaq xalqa o vaxt kömək edirlər ki, xalq ayağa qalxırsa, xalq gələ ayağa qalxsın. Biz danışmaqla deyil, biz sizi çağırırıq, yol göstəririk. Hər bir kəs tarixinizə baxın da görün necə xaqanlarımız olubdur, necə iki cəngavər kişilərimiz, qadınlarımız olubdur. Yadelli düşmənlərə qarşı necə vuruşmur? Amına görə gedib özünüzü Ukraynada, Rusiyada öldürürsünüz. Gəl elə Azərbaycanda bizə qoşulun, elə bizlə bərabər başlayaq bunları biz qırmağa da yeni də həyat. Nəyə görə Avropada sən eşşək kimi işləyirsən, ya Rusiyada eşşək kimi işləyib ayda pul göndərsən. Hələ o pulun da hamısı onlara çatmır. Alır. Azərbaycanda gələndə tutub sən var dövləti əlindən alırlar. Bəlkə yalan deyirəm. Həqiqətdir də bu da. Hamınız balta hazırlayın, qılınc, yaba, zəncir, hər şey hazırlayın da. Hər şey hazırlayın. Bunları biz yıxmaq üçün. Bütün Rusiyada olanlar da o deməklə deyil ki, sivil, nə sivil ha? Sivil yolla baxın göründə bu 30 ildə nələr başımıza gətiriblər. Hansı oyunlar çıxıbdır ki, 6 milyon adam Azərbaycandan çıxıb, məhrum olub Azərbaycan dövlətindən. Görmürsünüz bəyəm? Haqq ədaləti seçə bilmirsiniz siz. Kimlər sizi alladır, kimlər sizə həqiqəti deyir, həqiqi çağırışa eləyir sizi. Başa düşün də bunu. Birləşin. Yığılın ətrafımızda, yığılın. Yığılın ətrafımızda. Başa düşün.